Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. May ayının 11-də Ordubad rayonunun Nəsirbaz kəndi ərazisindəndir bu gözəl videomuz. Möhtəşəm bir mənzərə var. Hava tam aydın olmasa, buludlu, yağıntılı olsa da gözəl mənzərədir. May ayı büsbütün yağıntılı geçti. Aprel ayı çok quraqlı oldu. Başlamıştık güley güzara, indi de yağıntıdan təngə gəlmişik. İstəyirik günəş yüzün göstərsin, canımız qızsın. Sahili günler tez geçer, 1-2 gündən sonra isti havalar prognozlaşdırılıb. Yağış yağdı, torpaq mayalıdır. Havanın hərarəti 25-30'a çıxan kimi otlar bir qarış uzanacaq. Dünəndə görüntülərimiz vardı. Qar yenib gəlmişdi Nəsirbaz kəndinə qədər. Yaxşıdır ki, günü sanatlarında əridi, gecə şaxta olmadı. Ağaç budağın hamısını aparardı. O tələfsin problemi yoxdur. Qar yağsa da, dondursa da, onların kökü dərindədir. Hər tərəfin aydın görünə biləcəyi bir yerdəyim. Bir təpədə dayanmışam. Bu istiqamətdə ilanlı dağ, ondan bəri də biz kəndi aydın görsənir. Yüksəkliyinə görə heç ilanlı dağ qədər yox. İlanlı dağın mütləq hündürlüyü 2500 məsafədədir, 2500 metr. Durduğum yer təqribən 2500-400 olar. O kadar bir rəyatsız mənzərə var ki, adam çıxıb getmək istəmir. Bir tərəfdə TV dağları, bir tərəfdə Nəsirbaz dağları, iki dağın arasında Camışölən, Qarapir, təpənin o tərəfində beş qardaş var, Gəmiqaya, Qaranquş. Hamısı gəzməli, görməli yerlərdir. Nəsirbaz kəndi də dağların qoyununda başqa bir gözəl kənddir. Qalacadır, ancaq hər tərəfdən dağların əhatə olunub. Bir tərəfdən gülüm-gülüm, bir tərəfdən ələngəz. Gəmiqaya. Yaxınlığından da 3 çay axır. Nəsirbaz çayı, Şırlan çay. Başqa bir çay da var, onun adı yerli sakinlər daha yaxşı bilir. Çay həmişə gürsürlüdür. İl boyu Nəsirbaz zamanına lay-lay çalır. Sərt bir genişlədir çay mənbəyi. Mənsəbə doğru da bir xeyli geniş qət edir. Ona görə də səsi gür çıxır. Dağ sayıdır. Çay yenib taşdan taşa düşür. Qayaların lal dilini başa düşür. Məmməd Arazın şiiridir. Bəlkə bir əfsə təhrif elədi. Məni bağışlasın. Qayaya sökənmişəm, deyirəm kaş, bax beləcə taşa dönəm yavaş-yavaş.
Vaxt akşama doğru gedir deyəsən yenə yağış yağacaq. Dağların zirvəsi həmişə kimi yenə buludlu səndidir. Elə şimal tərəfdə də qərbdə də buludlar qaynayıb gəlir. Çəngər hələ yeni-yeni çıxır. O da istiləri gözləyir. Üç qanat olub, ancaq ortasından çıxan zoq əhəmiyyətlidir. Yeməli istəsi olub. Bir çəngərlik tapasan, ətrafında əyləşəsən, pısaqla kəsib tikanlarını artıyıb, soyub yeyəsən. Doyana qədər deyəcəkdim, ancaq şəngər adamı doyurmaz ki. Ancaq yaxşı susuzluqdan qoyur adamı. Biraz da şirin təhərdir. Təbii sinik işləyə bilərik onu. Şəngər, ballıca. Ballıca da yağınlıq illərdə çıxır. Tez bir zamanda görürsən uzandı, 2 metri geçdi. Vaxtını da tapdın, dərdin yedin, yemədin, sonra qartlaşacaq. Onun da xüsusi bir tamı var, bəlkə də hər kəs tanımaz onu. Elə kəngər də bizim təbiətə aid bitkilərdən biridir, ballıca da. Ola bilər ki, başqa-başqa bölgələrdə adı fərqlidir. Tam da deyə bilmərəm ki, bizdə bitir, başqa yerdə bitmir. Keçəldən qalan tikanları buradadır. Elə ki, ömrün sonuna yetirdi, qurudu, külək çıxalıb serablara dolduracaq. Bəzən yazda deyirik ki, bu il heç kəngər yemədi, zarafatlaşırıq ki, qaldı payızə serablardan yığasın. Elə bir neytral yerdəyəm ki, nə bizdən, nə TV-dən, nə Sırvazdan heyvan sürüsünün axırı bura gəlmir. Bəlkə faizdə başqa yerlərdə o tərəf azala, heyvan sürüsünü bura gətirələr. Demək olar ki, burada şəfşən dəc olur. Aşağı yamaçlarda yaxşı çaşır da çıxır, biraz geç çıxır. Ancaq yığmağından qusarmır. Çox bərəkətli şəfşəndir. Sağ olun, hörmətli izləyicilər. Növbəti videolarda görüşərik.